messed up in the worst way. Don't feel like it could take on the world. Yazılır silinir o sonra. Yazılır erinəsir. Hə. Günlərim vlogu güya ki səhərdən başladacaqdım, amma çox da belə çəkmək fürsətim və həvəsim olmadı. Demək olar ki, başım qarışıq olubdu. Marketə getdim, lazerə getdim, daha doğrusu Nərmanova getmişdim Momagilə. Oradan lazerə getdim, oradan sonra marketə getdim. Belə-belə xırda-xırda bəzi şeylər almışam. Həm onları göstərəcəm sizə, həm mama bir kişiyə verib onları da göstərəcəm. Sonra da sabahlarım, qonağım gələcək. Qrup yoldaşım uzun zamandır görmürəm. Nazlının haradasa 2 yaşı var idi mən Nurayla görüşəndə. Bir də onun oğlu Reşid dünyaya gələndə görüşmüşdük. Belə gec-gec görüşmüşük, yəni çox uzun vaxt keçibdi. Ancaq telefonla əlaqə saxlayırıq. Ona görə çox həyəcanlıyam. Həm ilk dəfə bizim evə gəlir, həm də uzun zaman sonra görüşürük. Onun üçün plov dəmləmək istəyirəm. Üstəri üçün eləyəcəm. Normal bildiyimiz günlük yeməklərdən keks düzətmək istəyirəm. Ola bilsin iki cür eləyərəm. Sonradan baxaram da. Vaxtım olsa nəsə eləyərəm. İndi salatı bugündən eləyəcəm. Əti də bugündən qoyacam bişsin. Ki sabah mənə rahatlıq olsun. Gün ortadan gələcəklər. Səhər də durub evə əl gəzdirərəm ki səliqəli və təmiz olsun. İndi göstərim. Keçən səfər alış-veriş eləmişdim. Ona görə bu dəfə mən xırda-xırda lazım olduqca alıram. Qatıq aldım. Camış qatığını xoşlayıram mən. Sonra keks eləmək üçün kakao aldım. Un aldım. İlk dəfədir bu undan alıram. Qutusu mən cəlb elədi düzü. Nə yalan deyim. Sarı rəngi xoşlayıram. Sonra bizim sütünü aldım. Mən çox yağlı süt almıram heç vaxt. 1.5 alıram. Və yaxud da bundan da az olanını alıram yağlılığı. Biraz konfet aldım qarışıq. Şabalt aldım. Hazır. Sonra belə meyvə qurusu aldım. Bunu da keks eləmək istəyirəm. İçində meyvə qurusu olan. Sonra bunlar nazlınındı. Suxari ilə toybox rəngli konfetlər. Ağ çörək, qara çörək, lavaş. Bəlkə bundan nəsə hazırlayaram, bilmirəm. Simiçka aldım başımızı qatmaq üçün. Disk pambıq. Bunu dəsmal asmaq üçün almışam. 90 qəpiyə. Bilmirəm, başqa cürəsi yox idi. Mənə də ehtiyacım var idi deyə dedim. Eybi yoxdur, təkə olsun. Birini hamama asacam Nazlı üçün. Biri də artıq qalar, haçan lazım olar. Onu da hara asmaq lazım olsa, onu da asarıq. Bir də cif kremi aldım. Cif kremim bitmişdi. Bunu çox sevirəm mən qazın üstünü silmək üçün. Aspirox xoşuma gəldi, amma qazın üstündə biraz elə bil gümüşü rəngdə qazda biraz çil-çil ləkəli göründü məndə. Ona görə də ən yaxşısı mənə görə cifdir. Belə bu qədər. Bir də buranı da göstərim. Bunlar da mamalıq mənə. Bu adını unutdum. Xurmadı. Bu turşudur. Yumru turşu, alça turşusu. Bunun nə olduğunu bilmirəm. Əncir. Əncir qurusu. Bə
Hey, mən də bağırsaq təmizləyirəm. Biz də qara incəldə. Mən əncili sevmirəm. Normal əncili sevmirəm. Yəni ağacdan yığılıb yeməli. Ya qurusunu yeyirəm, ya da ki varenasını. Bir də buzluğa atanda soyuq-soyuq. Bu da noğuldu. Burada erkek yenə yumurtanı soydum. Daha doğrusu bişirdim, soydum. Burada kartofu koymuşam. Doğrayıb koyuram bişməyə. Sonra rahat olur. Suyunu süzürəm. Həm də dağılıb eləmir. Qəşəng olur. Burada da əti koymuşam qaynamağa. İndi gedək. Bunları doğrayaq. Sonra gələrik. Salonda doğrayacağım. Qonaq otağında yəni. Kameranda azar etkiyə qoyum. Qaroğunu tükdüm. Kartofu hazır. Göyərtisini vurdum. Yumurta, xiyar, yer kökü. Hamısı buradadır. İndi mayonez vuracağım. Duzunu, istiyotunu vuracağım. Ət pişəndən sonra da biraz ət əlavə eləyəcəm. Yaxşı-yaxşı qarışdıracağım. Və salatım hazırdır. İndi bunu qutarıb soğan qoyacağım qovrulmağa. Ki ət pişəndə qarasını da hazır eləyəm. Sabaha hazır olsun. Sonra da keks eləyəcəm.
Qarışqaram hazırdır. Bir dənə qaldı plovumu dəmləmək. Keklərim də hazırdır. Bunun içində meyvə qurular var. Bu da zebra tortu adlanır. Daha doğrusu zebra keks adlanır. İçi ağı qaradır. Bunu doğrayacağım. Bunu bütöv saxlayacağım. Sabah doğrayacağım. Bəlkə də doğrayaram, bilmirəm. Hər kəsə salam, sabahınız xeyir. Evi tozsoranladım. Buralar tozsoranlamışam. Bunun üstünü silməliyəm. Stolun üstünü sildim. Komodu sildim. Pəncərənin qabağını sildim. Polu siləcəm. Bir iki işim qalıb. İndi aş qoymuşdum dəm alsın. Nazın otağı da tamamdır. Burada da bir dənə pulları silib tozları alacağım. Toz soranlamışam. Işıq söndürək eləlik. Burada da aşla məşğulam. Kazmağını koydum. Plovum burada dəm alır. Mən də evləri toz soranladım. Hətta əlimlə sildim. Bir dənə öz otağımız qalıb. Burada pasteli dəyişəcəm. Ona görə də üst sətlərin, güzgülərin falan tozlarını aldım. Bir dənə yeri toz soranlayıb siləcəm. Onu axıra saxladım ki, pasteli dəyişim. Hər ehtimala qarşı birdən uşaqlar falan yatmaq istəyər, təmiz olsun. Yəni gün orta yuxusuna burada olacaqlar. Yatsalar mislər gibi olsun. Dəyişim buranı. Tamam, evimi çiçəkim elədim. Həm sildim, həm toz soranladım, həm yığışdırdım, həm tozlarını aldım. Baxım və təmiz. Burada təmiz və düzənli, hətta divan üstünü toz soranladım, yeri toz soranladım, sildim. Hər yerin tozunu almışam. İşığı söndürək. Keksləri, konfetimi falan süfrəyə qoydum. Qaldı. Bu niyə belə qaranlıq düşür? Hava buludludur deyə. Belə, buralar səliqəli. Hətta pəncərə sildim çöldən biraz. Elə belə super moper silməmişəm. Amma kirini götürmüşəm, qabasını götürmüşəm. Sadəcə bir dəfə sildim. Üstündən bir dəfə də sildim. Vəsio. Yəni, ay ləkə qalmasın, ay gözəl olsun, çiçək kimi olsun, eləməmişəm. Çöldə stolumu sildim ki, birdən çöldə oturmaq istəsək, rahatçılıq olsun. Oranın bir tərəfi hörülüdür, bir tərəfi hələ şeydir, ona görə örtdüm. Tam olaraq örtə bilmirəm. Həyəti
süpürebildiğim kadar süpürdüm. Çünkü remont gelir diye orada berbat gündedir. Ortalıkta da hele ki şeyler var. Ona göre olabildiği kadar artık səliqəyə saldım. Hamamımı da təmizlədim, çiçək kimi. Dəsmalları yenilədim. Buraları da sildim, təmizlədim. Hop, buradan ip sallanır. Getir də. Bu nədir? Nədir o? Sağ ol. Çok sağ ol, xalasın. Cinlersen məktəbə. Bak sen varsan burada. Ne olub sənə? Ne dillənmirsən? Rəşid, ışığı yandır orada. Yo, oradan ışığı yandır Rəşid. Değil, oradadır. Ay, sağ ol. Haha, çok sağ ol. Çıxıq gedək. Ay, maşallah. Ağzı bu. Bunlar açılışır bir ləxər. Görün burada kim yadı. Ne yararsın onu? Kapıdan asalım dersen asalım. Çıxır. Direş. Aha, düştü. Onu çok sağlam, çok lazım. Dayan. Burada var. O yanından cırda, oradan cırmağa sen de var. Özün kimi? Özün kraliçası olur. Ya. Ya. Ben bunu da burada saklayarım. Benzerini oxşadı. Çok geçen. Çok sağ ol. Hi. At günümü bari. Çok sağ ol. Teşekkür ederim. Bunu burada saklayalım. İnşallah nazlısın durmaz. Aa, çok geçen yavaşta. Bence burada. Yok, okay. Merkezde. Yok. Yaş. Sen kıracağımı başım kırım. Görersen beni hatırlıyor. Geçen. Ne diyorsun? Birinci mənim için sonra ona yandırır. Fərqi yoxdur. Bir yerde fulyarsız. Yok, bir yerde yok. Bir yerde. Bir yerde olmalıdır. Düştü. Bunu toxta mənə sevir. Böyle. Salam bu. Salam. Onda çəkilir. Özü də yaxşı bu. Onda eləmirəm çölə. Olmaz da eləmə ya. Hı, olmaz orada çörək qoyurlar. Əlim yandı da. Mən yandım. Yox, eləmə, füləmə. Bunu biz bir də söndür, yandıramarıq da. Va sönsə yandım. Hamımız birdən. Davay. Sen de git oraya çalış. Siz üfe diyende. Ha, bir, iki, üç diyeceğim onda gözde. Bir, gel iki, bir.
3 Mama. Mama. Işık kokutuyor. Benim çok ağzım. Işık ortalığından kaçtı. Kimler? Aa! Hadi. Ya. Yok demedi. Yok demedi. Sen başından böyle eledin. Ha? Çap çap çap. Tamam. Hareket etsen. Ha? Aslında başında bir tane bantik saklamıyorum. Neysin? Karsan benim ne diyorsun? Hı? Karsan? Bir yaş büyüdüm. Yaşlıktan. Sen ne içersen? Çiçi. Ben de çiçi. Yaş büyüdü ay Allah. Biz şu an okşuyoruz. Geçen olan. 21, 10'da 20. Sıban sen ne yiyorsun? Gel bakalım. Ellerini atsın yakasına bakın. Beh beh ne güzeldi. Çok sevdim. Çok geçenkti. Arkava çön arkava bakın. Biraz uzağa git. Uzaktan küreğinde bezeyi var bakın. I love you yazılı be nazlı. Seni sevirim yazılı üstüne. Ne yaparsan? İndi Nazlı'nın dəftərini yazıram. Daha doğrusu yazıram deyəndə. Məsəl üçün karandaşla yazıram. O da üstündən gedir. Artıq özü də yaza bilir. Əyri, bürü də olsa. İlk növbədə müəllimə bizə öyrətdi. Üçün xət yazıb almadıq. Elə bir belə. Sadə qələmdən yazırıq, o da üstündən gedir. Burada artıq özü sadə qələmsiz falan lövhədən köçürübdür. Yazmağa başlayır özü, əyri də olsa, xəttdən kənarda olsa, necə də olsa yazmağa başlayır. Mən də belə yazıram, o da üstündən gedir. Ən azından əli alışana kimi. Sonra oca artıq təbii ki eləməyəcəm. Şükür Allah ki, mətləri yaxşıdır, qavraması yaxşıdır. Gözlədiyimdən daha yaxşıdır vəziyyət. Hətta ana dilindən, Azərbaycan dilindən, yəni bu tərəfdəkiləri sildim ki, sırf özü yazsın. Riyaziyyatdan da artıq, məsəl üçün, hamısını yazmıram. Belə yarıya kimi yazıram. Belə yarıya kimi yazıram. Yardan sonrasını deyirəm, özün yaz. O da yazır. Yəni, yaza bilir artıq. Burada da 10 dairəsini toplama verib evə. Onu indi, məsəl üçün, 10-a kimi, 5-üncüsünə 5, 4-üncüsünə 3, belə 10 dənə yazacağım. Cavablarını Nazlı özü yazacaq hesablayıb. Yadaki bu oldu en güzel baş. Ah, en güzel hansı oldu ana. Hamısı güzeldi yaz. Olur ana. Hı-hı. Tez tez. Ama bana nöftelerini de nöftesiz de eledim hamısını. Şeysi nöfteli de eledim. Ama nöftesiz olsa da eliyorum. İstersen biraz poz. İstiyse? Yok, yaz. Yok, hep poz. Ben güzel. Yazarsan da güzel. Orada kimi yaz, oradan sonrasını özün yaz. Yok, hey, ama burada bir nöfte var. Daha sonra ben özüm yazabilirim. Sen istersen biraz at burada, yaxşı, buradaki silerim. Şeylerini silmeyi. Ama nöftelerini silme. Yaxşı. Burada lakçıları mən eləyim, o bir siləri silirsən. Sildirir. Sildir, özüm yazadım.
Buraya üst üste bindim. Neye? Bakalım indi. Tamam. Güzel. İndi işte geller eliyel. Üst üste gel indi. Altın üstündeki gel. Altın üstüne içi gelenler eliyir. Eliyir. Yetti. Saçız. Altının üstüne gel. Say gör orada 6 tane parmak var. Oldu 6. He. 2 tanesini de gel üstüne. Birin geldi. Ha 2. Şimdi say. Saymak lazım değil. Ne olacak ki? 7 olacak. 7 olmuyor. 8 olacak. 8 olacak. Yaz. 8'i buraya yaz. Hı hı. Buradan böyle, böyle. Birinci burasını çeksen sonra buradan böyle seni. Ha. Yumru. Hı-hı. Aferin. İndi o birisine. Yet. Tezden gel, yettiğin üstüne et. Yazda 7 tane ağaç parmağı var Nazım. Yazda ana. Hı. On. Aferin. Ne tür hesapladığını bilmedim. Yaz. Dedim ya yine səhv eləyəsən yine. Tamam. İndi o ne yazılı bura? Beşinden üç yazılı. Hı. Üst üste gel. Niçin adı? Sekiz. Aferin yaz. Bu bir tane sana. Bu böyle. Ha. On tane parmağım var da Nazlı. Hamısı açılıbsa on eləyir. Ama bir gözde de. Yaxşı. Özüm tahmağı çalışıram. Rahat yolunu öğretmek istedim de sana. İstemiyorum. Tamam. O ne diyor? Yaz. Onda böyle ediyor.
bilsin. 6 Neçə tutmuşsan əlində? 7 Yaz. Belə? Yox. 7 nətər idi? Bildim. Aferin. İndi bura keçək. Mən rəqəmləri deyəcəm, sən yazarsan. Qoy nöqtə qoyum. Səbləmə var burada. Yox, yoxdur, day. Yoxdur, tamam. Bayraha, ben senin yanına, sen orada oturabilirim. Yok, bunları yazık sonra diyen. Tamam. Ah. Tamam, bittim. Hesaplayıp yazacağım, hesaplama eriyip. Ha? Yok, hesaplamak değil bu. Yok, hesaplayıp eriyeceğim bunları. Mən deyəcəm, sən yazarsan hansı rəqəmdir. Yox. İmladır. Tutdu qələmimi, nöqtə qoyduğum yerə. 7. Bura. Nöqtə ara qoymuşam. Bura. O birisində də var, birincidə də deyib burada. Bura. Ha, 7. 7. Dələ. Özüm hesaplayıp yazdım yani. Bu sefer de hesaplayıp yazdım. 3 Ne gerek var canım? Buraya. 1 Buraya. 9 9 Buraya. 5 2 Bunları üstündən get. Sonra buradan özün yazarsan. Hadi. Sonra oxuyarsan görək orada nə yazılıb. İki dənə stulu baş-başı qoyub, girib uzanmışdı orada, üstünə də koftasını örtmüşdü. Bir də gördüm, yuxuluyur. Dedim, aparım səni və deyir, yox, burada yatıram. Mən də gətirdim üstünü, qəşəngcə örtdüm. Biraz yatsın, aparacam indi evə. Təzə yuxuluyub. Muhtanım.